Nargilə xanım da oxuyub, düet da oxumuşuq, mən tək də oxumuşam. Adı nədir? Sözlər Saadət Butanındır, gözəl şairəmiz, Güllü Çay. İstəyirdim o havanı oxuyaq, sizin icazənizlə. Buyurun, buyurun, Saadət xanıma da buradan salamımız olsun, gözəl Saadət xanım. Buyurun. Davulçu qardaşımız da gəlsin. Nə qəşək. Buyurun. Təşəkkür edirəm. Çox sağ ol, Saadət xanım. Sən də belə şeir yazmışsan və bizim dəyərli aşığımız, şaiq və gəlin, buyurun, əyləşin. Və gözəl ifa elətiniz üçünüz də birlikdə. Çox gözəl ifa olundu. Çox sağ olun, Şaiq bəy. Doğrudan da Saadət xanımın... Çox sağ olun, salamlayaq, bəli, bəli. Doğrudan da bir millilik var. Bəli, bəli. Çox gözəl şairədir. Allah var eləsin, Saadət xanım. Nəhrə, nəhrə yağı, hamısında, indi də müxəhli çay, o anda müxəhli çayımızdan mən bir qurtum içdim ki... Məncə bu havanı, elə bu sözləri bizim el qızımız Güllü Tomarlıya yazıbdır. Hə, nə gözəl, nə gözəl. Bəli, bir telefon zənginiz var. Güllü xanımı da. Salamlayaq. Alo. Alo.
Alo. Gecənin seyrinə salam olsun elə güllü tomarlıdan. Güllü tomarlı dedik, güllü tomarlı zəhv oldu. Ay, gecəniz xeyir olsun. Bəli, bax, Saadət Buta deyirlər sizə yazıb bu... Bəli, bəli, bəli. Mən Saadət Buta'ya hər bu çayı tökəndə nəsə öz-özümə qım-qımı kimi mahlılar oxuyordum və dedi, güllü xanım, sənə bir güllü çay yazacağım. Bu güllü çayda yazdı, beləcə gözəl, bizim aşıq Nargili ilə aşıq şaiq oxudu, gözəl də alındı, el içində sevilir. İnanın Allaha, elə şaiq oxuyanda mənim ürəyim atlandı. Ay şaiq, bütün hamınızı salamlayıram, Qafqaz bəyi salamlayıram, Rüşad xanım salamlayıram. Şaiq, yenə elim obam düşdü yadıma. Başda tazım bir cənnətə gəlmişəm, yardı yaraşıqdı mənim adıma, baş əymişəm, sədaqətə gəlmişəm. Yada düşdü aşıq avdı Şəmistan, aşıq cəlal kərəm incə bəynişan, hər birisi qorqudumdan əmr ərmağan, payımdığım bir niyyətə gəlmişəm. Elimiz obamız var olsun, ustadların ruhuna salam olsun ki, bizim İncə Dərəsinin aşıq şahid kimi o ustadların belə yolçusu var. Var olun, var olun. Təşəkkür edirəm. Çox sağ olun. Çox sağ olun. Uğurlar arzulayıram. Bu mahnı üçün də təşəkkür edirəm. Saadət xanıma da, aşıq Nargiliyə də, aşıq şahidə də belə bizim gözəl göyçək Rüşad xanıma da. Çox sağ olun. Var olun, var olun.